Hər vaxtınız xeyir olsun. Mənim əziz Türk millətim və bu türk ölkələrində yaşayan əzizlə qardaşoğlum millətlər, hamınıza salamlar olsun. Hər vaxtınız xeyir olsun. Və mən bu gün əsas etibarı ilə Azərbaycanın millət düşməni İmamo parazit sülalə ailəsinin hakimiyyətdən salınmasının vacibliyi və onların bütün ailəlikcə həbs edilməsini haqqında danışacağam. Bu çox vacibdir və bunu gecikdirmək olmaz. Mübarizə başlanmalıdır və yerdə qalan o 10 milyonluq 5 milyon artı xariciə qaçıb bir tərəfdən də mənimlə əlaqə saxlayan insanların çoxsu da rohdan düşüklər deyirlər ki, yox həç bu Qara Bağdaldı şey nədir biz gələ qaçaq xariciə hamımız xariciə qaçmağa hazırlaşıramız Apoya oğlanın istədiyiydi da. Bu rusların istədiyi idi actually. Əvvəla birinci sizə onu deyim ki bu şülalə hakimiyyəti immoral hakimiyyətdir. İnsanda hak hakimlərdə, xüsusilə hakimlərdə kim hakim, prezident, baş nazir olmaq istəyir, gərək həmin şəxsdə moral et olsun. Moral yəni o başa düşsün ki, yaxşı nədir, pis nədir. Moral əslində bu iki şeyin üstündə qurulub. Yaxşı və pis. Gərək o moral keyfiyyətləri olan insanlarda başa düşsünlər ki, ancaq ə, deməli xalqa baxçılıq eləmək üçün gərəkdirsən yaxşılıq eləyəsən xalqa ə, öz enerjivi xalqın yaxşı yaşamasına sərf etməlisən və məhz ona görə ə, xalqlar öz başçılarını seçirlər ki, onlar ömrünün ə, bir hissəsini xalqa həsr etsinlər və ə, xalqı yaxşı yaşatsınlar və xalq buna əmindir ki, həmin hakimiyyət xalqa yaxşı yaşadacaq. Ona görə həmin insanı seçir. Deməli insanda ma maral keyfiyyətlər olmalıdı başçılıq üçün. E, gəlin baxaq görək bizdə şulala e, hakimiyyətində moral keyfiyyət varmı? E, Söfsüz ki bunlarda moral keyfiyyətindən heç əsar əlamət yoxdur. İçə Heydər Əliyev qarşıq, içə Naxçıvan Ermənistan mafiyası ansı ki bu günə kimi bəzi nümayəndələri e, bu e, immoral sülahlı hakimiyyətinə ə, qulluq edir, bu satqın, rus satqınları olan sülahlı hakimiyyətə qulluq edir. və ə, onlar da immoral insanlardır. Immoral moralitydən fərqli olaraq immoral o şəxslərə deyirlər ki, bunlar qətiyen hakimiyyətə qoymaq olmaz. Bunlar xəstə morala malikdir. Immoral xəstə moral deməkdir. Amoral maralı olmayan deməkdir. Heç bir moral keyfiyyəti yoxdur. Nə yaxşını bilir, nə pisini. Immoral isə xəstə moralı insan, yəni qəsdən pislik edir, ham yer. Eee ona görə də heyilə immoral adamlar bunu başqa adı şeytandır. Şeytanı hökumət başına gətirmək olmaz e, və bunu bilin və Şulalı e, ailəsi, İmmorov Şulalı ailəsində heç bir moral keyfiyyət olmadığına və xəstə marala malik olduğuna, yəni insanlara ancaq pisli eləmək şərtiylə öz ciblərini doldurmaq e, nəyin bahasına olsa, olursa olsun hökuməti saxlamaq e, onlar üçün e, deməli əsasdır ki hakimiyyət olanda da oğurluq edəcəklər. Bunlar oğrubaşıdılar. E, və e, buna görə sülala hakimiyyətdən mütləq salınmalı və həbs edilməlidir. Bütün sülalə, bütün ailə üzvləri məhkəmə qarşısında dayanmalı, xalq məhkəməsi qarşısında və sözsüz ki, bütün pulları əllərindən alınandan sonra bütün biznesləri aşkar olandan sonra dünyaya səpəriliblə bu biznesi və po adamlar ə, mütləq güllərən ailəlikcə güllərən məndir. Elədiklərini, bunların sülalı ailəsinin elədiklərini bağışlamaq olmaz. Başda İlham Əliyev ağlısız şizofrenik ə, İlham Əliyev və onun ac göz gözəlmiş ac olan ə, prostitut ə, ə, iş yoldaşları, onlara mən həyat yoldaşı demirəm. Onlar həyat yoldaşı değillər. E, i̇ş yoldaşı mərhəban e, da e, cinayətə yuvarlanıb immoral insandır və mütləq e, bütün pullar əllərindən alındıqdan sonra bu şəxslər bütün ailəlikcə güllələnməlidilər. Bütün ailəlikcə qızları da, oğlu da belə immoral insanların Azərbaycan xalqına düşmənçiliyindən başqa heç bir xeyri yoxdur. B və e, bunların e, hansı səviyyədə alçaq insan olmağını siz hələ e, özünüz də ki, türk olmadıqlarını rusların bunları hakimətə e, xüsusilə Heydər Əliyev hakiməti gətirməkdə məqsədi ol ki, deməli, kürd mafiyası yaratsın Azərbaycanda e, Türklər keçməsinə hakimiyyətə və o özünüz bilirsiniz Heydər Əliyevin e, iştiraki ilə e, Azərbaycanda PKK-nı e, rus mafiyası yaratdı. Rus hakimiyyəti. Əslində rus hakimiyyəti indiki hakimiyyət hakimiyyət deyil, onlar da mafiyadır. Çünki başda Putin olmaqla e, dünyanın ən varlı adamıdır. 500 milyarda yaxın pulu var və bunu göstərir ki, bu mafiyadır, bunlar çox gedə bilməyicəklər. Amma rusların Azərbaycanlıların fərqi ondan ibarətdir ki, Putin pul yığdığına baxmayaraq, o əsasən İlham Əliyev kimi axmaq Sovet keçmiş Sovet ölkəsə başçı qoyduqları adamlar vasitəsilə millətləri soyur və pul yığır. Lakin Rusiyanın özündə o cünüz bilirsiniz ki, rus xalqı heç də pis yaşamır. Onun pis yaşamasına səbət eləyən bir fakt varsa, o da ki biz Azərbaycan türklərinin eləcə də Azərbaycanda yaşayan digər millətlərin Rusiyaya qaçmasıdır, gedib orada pul qazanırlar. Deməli ə, Putin'in ə, xalqının ə, xalqına qul kimi işləyirlər. Onlar əgər pulu olmasa heç yerə Rusiyada deməli bu işləri görməz. Rusiyada müəyyən dərəcədə Putinə yaxın adamları var ki, onlar vasitəsilə Azərbaycanı Putin idarə eləyir. Onlar onların bəziləri ali qadrdır, lakin bizim xalqın çoxusu 2 milyonu, 3 milyonu Rusiyada deməli ruslara əl altlı vəliyib, rusların yaratdıqları və bunlara iş verdikləri yerdə işləyirlər. Gömrə ruşlar heç də pis yaşamır ki bizdən qaçaq Azərbaycandan qaçaq 2-3 milyon cəmaata iş verdilər. Və ə, ikincisi də ki, ə, bilirsiniz, ə, indi baxın bu Heydər Əliyev, alçaq Heydər Əliyev, Kürd Heydər Əliyev məngən də deyirəm, mən kürdlüyü xüsusi ilə burada Ona görə deyirəm ki, mən əslində köklərin əleyhinə adam deyiləm. O azadlıq uğrunda mübarizədə Musto adlı olan o kürdün qəhrəmanlığını e, biz yadımızdan çıxartmayacağıq. Çox gözəl insan idi o. Çox qəhrəmanlıqla Azərbaycan uğrunda vuruşurdu, lakin e, Rəşad Əliyevin öldürülməsində o, o bəylər Musto-nu göndərdi çünki onun batalyonu gəzsə Rəşad Cavadov öldürsün. O getdi Rəşad Cavadovla danışdı. Gəldi dedi ki, Rəşad Cavadov günahkar deyil, o düzdür hər şeyi və onun dediyi həyata keçirilməli. Onda Əidar Əliyev hələ təzə keçmişdi ə, hakimiyyətə. Həcm elə bilirdi ki, bu nəsə yaxşılıq eləyəcək Azərbaycan xalqına. Almış ki, vaxt göstərdi ki, hey Kürt Heydər Əliyev və onun zorla hakimiyyətə gətirdiyi İlham Əliyev siz bilirsiniz ki İlham Əliyevi Heydər Əliyev öz yerinə qoymaq istəyəndə onun öz Naxtəvan Ermənistan mafiyası etiraz elədi. Əslində dedilər belə şol olmaz da sənin oğlun qumarbazdır, nar komandır. Qətiyan ailəsinə baxmır. E, prostiot dottoreli kumar e, oynayır Türkiyədə Türkiyəyə düşüb kumardan ötrür. Bu adamın heç bir moral keyfiyyətləri yoxdur. Bu adam immoral insandır. E, hətta öz mafiyası, Naxtəvan Erməstan mafiyası e, Heydər Əliyev itiraz elib. pıçıldaşanda e, e, bir-birlərinə Əgər yadınızdansa, o o haqqda da məlumatlar var, onu hamı bilir. Heydər Əliyev deyir ki, el eləmin ki mən sizin arvadlarınızın o vəsifəli olan Ermənistan-Naxçıvan mafiyasının ıı, həyat yoldaşları deyir ki, onlar gedib privat hamamlarda ağzlarına gələn eləyirlər. Belə bilməyin ki, el eləmin ki onu açım videoları göstərim xalqa və beləcə də səslərin kəstilər dedi. Ded, ded. Belə ə, bir vasitə ilə Heydər Əliyev öz şizofrenik oğlu, ağlınsız, öz ailəsinə baxmayan ə, xalqa necə baxacaq bu? Ailəsinə baxmayan adam qumarbaz, narkoman, zorla gətirdi elədi prezident və e, sözsüz ki belə adam Azərbaycan xalqına xeyir verə bilməz. Və ondan sonra bu vasitə ilə, alçaq bir vasitə ilə bu cəmaatı öz mafiyasını qorxuzmaq vasitəsilə Heydər Əliyev, İlham Əliyevi gətirdi hakimiyyətə. E, siz bir şey də başa düşün. E, əslində bunun qarşısını almaq olardı. Amma Bir şey başa düşün ki, Ruslara da bu xeyirdir. Ruslara pozğun adam lazımdır. Ruslara düz adam lazımdır. Deyək ki, öz xalqını e, qadrin bilsin, e, xalqi üçün çalışsın və e, prezidentin borcu xalqa üçün çalışmaqdır. Bu vəzifədir. Bu sultanlıq deyil, krallıq deyil. Amma ailə hakimiyyətinin e, Heydər Əliyev tərəfindən Heydər Əliyev çox qoqa qarşısız bəşı olub ona görə öz oğlun gətirib qoydu öz yerinə təvr elyin ki ruslara da ruslar sözsüz ki rus kəşfiyatı bunun ailəsi ilə işləyib e, heydər əliyevin özdüyü ilə də işləyiblər baxdılar ki bunun mənfi və müsbət cəhəti nədir xalqına pis deyirəm ona görə PKK yaradı türk yəni lehinə gedir Deməli, bunların hamısı Heydər Əliyevin ruslara e, istədiyinin, e, deməli, nəticəsidir və ruslar bir sədaqətli köpək kimi, tula kimi Heydər Əliyevi vəsvə vəzifə gətirdilər və səhvdə saxladılar. Şövsüz ki, e, rus kəşfiyyatı eyni zamanda bunun ailəsi ilə də məşğul olub, İlham Əliyevin İlham Əliyevin e, arvadını prostitusiymə cəlb eliyiblər. İlham Qumarat çalbələməklə, kumarda udusmaqla, arvadın uduzub e, e, olmuyor, pulun uduzub düşüb türmür. E, Et savrələ belə bir e, bunun hamısını eləyən Rus Razvetqasıdır əslində. Ruslara bu xeyirdir, bəli. Hamsını video çəkib və onların əlində e, Mehriban Əliyeva və ya Paşayeva və ya qarşı eyni zamanda İlhamad da qarşı çoxlu videoları var və ona görə İlham və Mehriban Paşayeva artıq öz şəxsiyyətlərini itirmiş, quduzdaşmış, yalnız pul üçün çalışan, millətini məhv etməyə hazır olan bir insanlardır. Belə insan hakimət başını gətirmək çox təhlükəlidir və qorxuludur. Siz bir şey də başa düşün. İlham Əliyev öz təbiət etibarı ilə fırıldaqçıdır. Onun üzündən görə. İlham Əliyevin sifətinə siz baxın, onda kişilik yoxdur. Üzündən fırıldaqçı yoxdur. Elə etdikləri işlər də fırıldaqdır. Bu dağlıq Qarabağın Azərbaycana verilməsi bu Ruslar tərəfindən olub. Nəyə görə Ruslar Azərbaycana verdi dağlıq Qarabağı? Dinmədilər, heç nə eləmədilər. Nifrət elədikləri Türklərə güyə ki, torpağı verdilər Türklərə. Türklərə verməyiblər. Türklərin baxışı olan bu alçaq rus tulasına veriblər. Siz onu bilin ki, İlham öz xalqı ilə əlaqəsi olmayan və Mərhəm Paşayeva insanlardır. Görmürsən, xalqın heç bir sevgisi yoxdur nə İlhama, nə də ki ona yoldaşı ə həyat yoldaşı, iş yoldaşı, oğrubaş, oğru yoldaşı, e, e, mərhəban paşayeva qətiyen e, xalqım nifrət elədikləri insanlardır və qətiyen bunların qabiliyyəti yoxdur ki, bir e, xalğı deməli pis vəziyyətə salsınlar, öz bütün pulları oğursunlar, xarici e, ölkələrə, hökumətlərə versinlər. Xüsusən ruslara Bunlar Ruslara hər il milyardlarla pul verirlər. Özünüz bilirsiniz ki, e, eyni zamanda xarici Mən ona görə deyirəm. Mən e, e, burda sizə deməliyəm ki, e, mən e, Osmanqızı televiziyasında Sevinç Osmanqızı. Mən onun xətinin istəyirəm əslində. Çünki yaxşıdır, yaxşı müxbir idi, yaxşı, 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 yaxşı insandı, Azərbaycan xalqına lazım olan insandı. Lakin Ələtzadə kartda olan e, insanlar, onlar bir şey başa düşmürlər, gələ Qərbün özü də razı olub. Heydər Əliyev bir-bir ölkələrə gedib öz oğlunu hakimiyyətə gətirmək üçün hökumət başçıları ilə danışıb. Onlar da razı olublar nəyə görə? Çünki bu Qərb ölkələri Türklərin əleyhinədir, bunu başa düşün. Ruslar əleyhinə olan kimi Qərb ölkələrində Türklərin başını oynatıblar. Siz Amerikadan tutmuş Əngel tərəf Fransa, Almaniya. Siz görmürsüz ki, onlar Türklərin başına nə oyunlar açıblar? Osmanlı Türklərinin məhv eliyiblər. Bütün İstanbulu tutublar və s. Əgər Kemal Atatürk kimi bir kişi adam olmasaydı, ə, generalımız, bizim ə, xalqın atası, təkcə Türkləri yox, türkə Türkləri yox, bütün Türklərin ə, atası hesab olunan Mustafa Kemal Artətürk olmasaydı Türkiyə hə hakimiyyəti bel olmayıcıdı. Necə İran kimi. İran'da türk hakimiyyətini məhv edəmedilər. Əhməd Xan Qacarı yalandan aldadıb aparmadılar. Bu Sultan Bəhdəddin kimi Türkiyədə də axırıncı Sultan Bəhdəddindir da bilirsiniz. Ə, axmaq adamlar, alçaq adamlar ə, deməli ə, sultanlıq, şahlıq nəticəsində hakimiyətə gəlirlər. Niyə? Atadan oğula hakimiyyət keçməyi bütün xalqın üçün, bütün xalqa divan tutmaq deməkdir. Hər bir alçaq oğul, savad olmayan, başdan xəstə olan, heç savad almağın onun xeyri yoxdur. Əgər bir insanın başı yoxdursa, psixiq xəstədirsə, həmin adam heç bir öz xalqına ancaq pislik eləyə biləcək. Bir də ki o qədər rahat yaşamaq üçün qəşillər ki, Fikr və Sultan Vəhiddəddin onun də Allahdım apardılar da xarici. Kemal Atatürk onun yerinə keçdi. Ə, qoşunu əlində saxlamaqla, ordunu, Türk ordusunu əlində saxlamaqla və birləşdirməklə. Bilirsiniz nə çətin işlər oldu? Bilirsiniz Kemal'in əleyhinə o Sultan Vəhiddəddinin adamları, bilsin Türk görgəşi bax o Sultanlığı sadiqdilər. Bu la, başı xarab olsa da bu Vəhiddəddinin sadiqdilərinə dedilər, yox sultan dəyişməyə bilər bu şey republica, Türkiyə Respublikası olmasın. Yəni ə, Türk cumhuriyyət olmasın da sultanlıq olsun. Eyni şey İran'da da baş verdi. Əhmədxan Qacarı da aldadıb apardılar, necə Vəhiddəddin kimi. Ke ki, sən elə şah qalasan, biz sənin əvəzinə idarə edəcək səndə şağlıq eləyirsən. Biri Fransa'da biri öldürüldü. Vəhdətddin özü öldürülməsə də öldürülməsədə tez tələff oldu getdi. Çünki xəstə idi, başı xarab idi o anda. Yaxşı ki Mustafa Kemal Atatürk kimi bir insan gəldi. kişi adam Türkiyənin başına. Amma indiki vəziyyətdə Türkiyənin vəziyyəti yenə də qorxuldu. Çünki Türkiyəni xaricilər əlçəkmirlər. Onlar onları Türkiyənin başını elə adam qoyublar ki, əvvəla türk deyil, əcəz Tayverdov. İkincisi çox dincidir. Bu dincilik yoxur türkləri, bu müsəlman dini. Mən din əleyhinə böyük bir çıxış eləyəcəm. Siz onu bilin ki, din prostitutizm və ə, satqınlıqdan başqa yalançılıqdan başqa heç nə deyil. Ə, Heç bir Allah sat yoxdur dünyada. Əvvəl bütlərə pərəstiş şey edibləri içə e, yahudular qarışıq bütün insanlar qarışıq. Sonra bütlərdən sonra Allahı çıxarddılar Olimpiya dağlarına. Orda da baş tutmayıb Allahı çıxarddılar e, səmaya, cəhə samadadır bu. Bu yalan palan bir şeydir. E, və ona görə din pərəst hakimlər də e, mütləq qerrərini e, müasir elmi insanlara, xalqını sevən əyalmə insanlara verməli. Və ə, xalqa xalqa atalıq eləməlidilər. Bu isə ideologiya istəyir, bu isə qrup rəhbərliyi istəyir. Çində olan kimi, Çin kommunist partiyası adı altında qrup rəhbərliyi eləyir, amma başqa ə, deməli milli sosializm. Çünki bu millətlərdən ibarətdir bu dünya, milli hökumətlərdə milli sosializm Öz xalqını real çıxartmaq üçün ən gözəl ideya olardı. Bütün bax mə bunları sizə deməliyəm. Ona görə də mübarizədən əl çəkməyin. Fikir verisiz bu, bu İlham Əliyev nə edib? İlham Əliyevin birinci şiri xalqın yarçını eləcə də naxçıvan Ermənistan mafiyası. Haramları olsun onların qazandığı bütün pullar. Onsuz da olacaq. Xalborları mütləq məhv edib, hamısını həbs eləyib, eləyib güllələməli o xalqın vəziyyətini düzəldən bir insan gəlməlidir ki, ə bapaxın da bax bu və, ölkənin yarısını qoğurdu. 10 milyon Azərbaycan 5 milyonluq ağır işdədir. Ciabı reisə hə? amma 10 milyona uyğun da pul kəsib yeyirlər hamsını. O nöyütün pullarını yalandan güya xalqa xərclədilər amma xalqa yoxdur. İkincisi də bu fikir verin, ordumuz nə gündədir? Ee, ordumuzun vuruşan əskərləri hansı ki həlak olur da insan öz canını verən verməkdən başqa vətənə, öz xalqına necə xidmət edə bilər? Canını verib bu adam. Həqiqətən də bunun boynumuzda min minnəti var. Bunun ailəsini yaxşı saxlamaq lazımdır. Ölənlərin, şəhid olanların eləcə də ıı, əskərlərimiz, qazilərimizin vəziyyətin bir ucdan özlərini yandırmaqla məşğuldur. Görünə-günə sağdır bu ki nə qədər bu alçaq hakimiyyətdir və ə, ruslar ə, Azərbaycanı indi tamamilə istila ediblər və Paşinyanı devirmək üçün Dağlıq Qarabağı müvəqqəti olaraq bax mən bu sözü sizə deyirəm müvəqqəti olaraq Azərbaycana verdi. Əslində çünki niyə Azərbaycan Rusiyanın provinsiyasıdır. Azərbaycan sərbəst respublika deyil. Bunu bilin. Bunun ə, Alaca İran'da hakimiyyət dəyişib, İran ə, türklərini hamısını birləşdirmək lazımdır ki, Azərbaycan qarşıdır. Və o zaman biz, ə, deməli, bütün İran türkləri ərazisini ruslardan da ala bilərik, ə, onun hüququ və əsası var. Və Ermənistan ölkə respublikasının tamamilə ləğv edilməyə ola. Əgər İran türk hakimiyyəti bərpa olunsa, çünki o hamsı İran torpaqlarıdır və ə, burada mübarizə belə getməli idi. Amma təsvir elə ki Rusun halaldısı oldu, Rus tutası olduğuna görə İlham Əliyev və Azərbaycan xalqının qətiyan əlaqəsi olmadığına görə nə onun, nə Arvatın. Fikir beləsənmi? Arvat deyəndə hə, o iş yoldaşıdır, de? Arvat deyil o. Təsvir elə ki İlham özü Cəngir Əsgərovun qızı Meyla ilə əslində evlanıblar. Cangir Asqarov da Azalın bacısıdır. Cangir Asqarov əslində ə, rus ə, ə, agentidir. O Türkiyədə ə, ayrı flota bacılığı eləyib. 100% rus agentidir və ona görə də həm vəzifədə yüksəldi, həm də çox qızını da çox huşdurdu İlhamın altına. Və İlhamın uşağı var onun, 2 dənə qızı var. Təsəvvür elə ki, bu bu İlhamın